Değerli dostlar, her birinizi selamlıyorum. Ben Elmar Guliyev, IB Club'un prezidenti, moderatör isminden çıkış edeceğim ve bizim konuğumuz Ruslan Mirzəliyev. Gözləyək iştirakçılarımızı bir neçə dəqiqə, onlar da qoşulsunlar. Sonra mən Ruslan bəy sizə geniş təqdimat edib sözü ona verəcəm. Məncə başlayabiliriz bir neçə dəqiqə. Bir işin hər cəhətdən uğur qazanması üçün müxtəlif bacarıqlar lazımdır. Aydındır ki, komanda şəklində çalışsanız, bu sizin effektiv kommunikasiya bacarıqlarınızı da inkişaf etdirəcək. Steve Jobs yenilikçi və yaradıcı zehnlə bütün həyatını dəyişdirdi. Ancaq çalışan mütəxəssislər qrupu bacarıqlar olmadan onun yenilikləri dünyada bu qədər insanın əlinə sata bilməzdi. Müxtəlif intellektual oyunları üzrə Azərbaycan çempionu Ruslan Mirzəyevin uğura gedən yolda komandanın rolu haqqında təcrübələrini dinləyək. Buyurun Ruslan müəllim, söz sizdədir. Mən də hər birinizi salamlayıram. Düşünürəm ki, həm də bayramımız da mübarək olsun. Düşünürəm ki, bugünkü bizim görüşümüz nəinki həm gələcəyin idarəçiləri üçün, həmçinin də hər bir şəxs üçün maraqlı olacaq. Çünki çalışmışam ki, bugünkü prezentasiyamı əsasən elə bir tərzdə qurum ki, həm komanda iştirakçıları üçün, həmçinin də gələcəkdə hansısa bir komanda qurub, onu irəli aparmaq üçün istəyən şəxslər üçün də maraqlı olsun. Başlamazdan əvvəl onu deyə bilərdim ki, nəyə görə mən düşünürəm ki, sırf bu mövzuda bizə belə bir zərurət yaranıb ki, bu mövzuda danışaq. Əsasən, bildiyimiz kimi Azərbaycanda uzağa getməyə idmanı götürək. İdman sahəsində İndiyə kimi olimpiya oyunlarında 7 qızıl medalımız var. Və qızıl medalların və həmçində istənilən digər medalların da hamısı individual növlərdə qazanan medallardır. Komanda oyunlarında heç, yəni ümumiyyətlə böyük yarışlarda demək olar ki, Azərbaycan komandaları iştirak eləməyib. Bu idmana da aiddir, digər sahələrdə də. Yəni adətən sırf komandanı qurub, onu müəyyən dərəcədə motivasiya edib, ruhlandırıb, hansısa bir nəticəyə aparmaqda. Elə bilin ki, müəyyən qədər, yəni bilmirəm nədən irəli gəlir, ola bilər ki, bizim hansısa bacarıqlar yaxud psixoloji deyil, müəyyən qədər problemlər var və bugünkü əsasən görüşümüzü onun üzərində quracağım, həmin problemləri necə həll etmək lazımdır və ümumiyyətlə, komanda qurarkən dəyər fikir vermək lazımdır. Prezentasiyanı aça bilirik. Bir saniyə. Prezentasiyaya keçmək istəyirəm. Aha. Deməli, prezentasiyada komanda quruculuğu barədə danışacaq, qeyd etdiyim kimi. İlk öncə əsas məsələ, komanda nədir? Gəlin birinci bu suala cavab tapaq. Komanda, yəni bir nəzəri cəhətdən baxsaq, komanda qarşıya qoyulmuş məqsədə çatmaq üçün birgə fəaliyyət göstərən və birgə məsuliyyət daşıyan bir-birini tamamlayan və əvəz edən şəxslərin qrupudur. Bunu bizə nəzəriyyə deyir, ola bilər ki, həm yəni xarici ədəbiyyatda da belədir, Azərbaycanında da götürsək komanda, yəni belə demək olar ki, hələ eyni bir anlayış, tərif veriləcək. Amma yəni bu komanda altında, komanda anlayışı altında çox fərqli bir şeylər durur və biz ən əsası başa düşməliyik ki, həm komanda var və qrup var. Yəni bunlar fərqli bir şeylərdir. Qrup şəklində hələ məsələn götürsək, universitet qrupları, məktəbdə siniflərdir. Yəni bunlar hamısı qrupdur. Hətta müəyyən dərəcədə müəyyən şirkətləri götürsək, orada da şəxslər əgər hələ də bir komanda formalaşıb bir nəticəyə doğru gedə bilmirlərsə, bu o deməkdir ki, hələ də onlar qrupdurlar. Qrupu komandadan ayıran əsas ki, komandada hər bir şəxs
komandanın qarşısında duran o məqsədləri anlayır və ona doğru gedir. Qrupda isə hər bir şəxsin özünün ayrı-ayrılıqda məqsədləri var və hər bir şəxs özünü ümumi məqsədə, yəni öz bacarıqlarını, öz məqsədlərini ümumi məqsədə qurban verməyə bacarmır. Və buna nədən irəli gəlir? Hər birimiz Azərbaycanda böyümüşük. Ən büyük problem, yəni komanda qurma bacarığında bizim ambisiyalarımızdır. Yəni, ambisiyalarda bizim tərbiyədən irəli gəlir. Hər bir ailədə uşağı böyüdəndə ən azı onun gəlib müxtəlif, yəni belə müxtəlif yüksək vəzifələrdə olacağını deyirlər və heç bir ailə demir ki, mənim uşağım gəlib böyüyüb yaxşı memar olacaq, yaxşı mühəndis olacaq, yaxşı neftçi olacaq. Yəni, hətta uşağı idmanda futbola qoymaq istəyirsə, o heç vaxt demir ki, mənim uşağım böyüyüb gəlib yaxşı qapçı olacaq. Həmişə, məsələn, futbola qoyulursa, həmişə uşaq hücumçu olmalıdır, bir hansısa sahədə olacaqsa, olmalıdır. Yəni, bu ən böyük problem komanda quruculuğunda bizim ambisiyalardır və bu ambisiyalarla biz yaşayırıq və məcburuq da, yəni bu situasiyada, yəni bu ambisiyaların hər bir şəxsin əsasən elə bir ambisiyaları var. Normal ambisiyalar və bacarıqlarla üst-üstə düşən ambisiyalar yaxşıdır, amma bizim ambisiyalar adətən çox vaxt bacarıqlarımızla üst-üstə düşmür və bu da nəticədə gətirib çıxarır ki, biz komanda üzv ola bilmirik və komandalarımızın nəticələri uğursuz olur. Gəlin, növbəti slayda keçək. Komanda nə lazımdır? Biz bu barədə danışacaq. Əsasən, yəni o fikirlərin hansı cəmlənməsi, bölüşdürülməsi, bacarıqların, iş yükünün bölüşdürülməsi, fərqli yanaşmalar və təkliflərin öyrənilməsi və işçilərin enerjisinə qənaət. İşçilərin enerjisinə qənaət dedikdə, məsələn, gəlin bunu təbiətdən bir nümunə gətirim. Durna qatarlarını götürək, məsələn. Durna qatarlarında bildiyiniz kimi bir üçbucaq formasında onlar hərəkət edirlər. O ilk 3-4 durna əsasən, yəni müəyyən bir zaman kəsiyində o bütün qatarı öz ardınca daşıyır. Həmin anda onlar irəlidə olan vaxtı, arxada olanlar daha az enerji ilə, daha çox istirahət edirlər. Amma yəni o sürətdən qalmır. Onlar bir komanda olaraq irəliləyirlər və müəyyən mərhələdən sonra da həmin o arxada olan durnalar irəli keçirlər və artıq sistem yenidən işləməyə başlayır və bu sıxıl təkrarlanır. Və bu da nəticədə ona gəlir çıxarır ki, onlar böyük bir məsafə qədərdir, amma bir nəfər durnaya və iki durnaya daha çox yük düşmür. Onlar həm müəyyən anlarda qatar aparırlar da, həmçinin müəyyən anlarda istirahat edirlər. Və mənim komanda formatına yanaşmamda əsas prinsip həmin prinsipdir. Hər bir şəxs bu yük tək öz üzərinə götürmür. Komanda üzvləri varsa, onlar hər bir vaxt azadlar da qoyuruq, ilkələr də qoyuruq kənara. Əsas hər bir şəxs başa düşməlidir ki, ondan su istifadə edirlər, o digərlərindən daha çox qoymur və hər bir şəxs öz bacarıqlarına nəfəsli olmayaraq komanda iştirak edəcək və eyni güc qoyacaq olacaq, komanda müəyyən müddət, yəni nə qədər ki, o insanlar onu başa düşürlər ki, biz eyni pay bölgüsü var komandada, onlar davamlı şəkildə, yəni eyni tərzdə də davam edəcəklər komandada iştirakı. Əsas arada sizdə qırılır, bilmirəm, bu internetlə bağlıdır yoxsa biraz qırılır arada sizdə. Digər komanda üzvlərinə. Bir də əsas məsələ hər bir komandada fərqli yanaşmalar mütləqdir. Növbəti slaytlarda daha dərinlə məsələyə
Bilərəm ki, komandada, yəni uzağa getməsək, məsələn, intellektual oyunları götürsək, yenə qırıla-qırıla gəlir, yəni olsun ki, texniki yəni, problemlər olur, yəni internetin sürətindən olsun. Yəni komanda quruculuğunda, əlbəttə ki, bunun əsas müxtəlif faktlarda müxtəlif komanda üzvləri ilə fərqli yanaşmalar ola bilər. Ola bilər ki, komanda mən yığım və yaxud hazır komandaya gəlir. İstəyirsiniz kameranı bağlayın, slaydı verir və siz danışın. Hər birini, yəni fəaliyyətdə, praktikada təqdim. Amma yəni, necə oldu ki, mən yəni, bu anlayışlar gəlib çıxdım, başa düşdüm ki, doğrudan hansı yanaşmanı istifadə etməyəsindir komandanın formalaşmasında. İlk öncə, yəni mən də hamı kimi o ambisiyalarla bəli, bəli. Yoldaşlardan qorxuları, əgər çatda qeyd edirlərsə, qırılmaq məsələsin. Ha, çatda. Şərf etməsinin normal qaydası. Nədir? Belə zəhmət olmaz. Gəlin belə eləyin. Burada internetdə əslində digər şeylər də bağlı ki, şans formada. Aha, belə yaxşı olar məndə. İndi belə səs düzəlir. Səs normaldır. Aha, normaldırsa hələ belə də davam eləyin. Aha, gözəl. Mən də bir yəni Azərbaycanlı gənc ambisiyalarla çıxırdım, gəldim, məsələn, regionda böyümüşəm. Gəldim Bakıya köçəndən sonra başa düşdüm yəni məni o regionda digərlərindən fərqli ola bilər ki, mən o daha çıxarım var idi. Yəni o üstünlüklər gənclərinə fərqli olaraq. Yəni, regionda daha çox tezlidir. Yəni, seyirdim ki, müəyyən oxuduqlarım, öyrəndiklərim mənə hansısa bir üstünlüklər verir. Amma gəlib Bakıya çıxırsam və görürsən ki, ambisiyalar yalnız sənin ambisiyalarındır. Kimsə daha üstün olmaq üçün sən daha çox çalışmalısan. Bu da gətirib yəni, sən oxuduğun qadrı varsa, bu digərlərdə oxuduq olar ki, sən daha çox oxuduq, onlar rəqabətdə sən geridə qalırsan. Əsasən də, yəni, gənclər Bakıda şəhər təhsilatıdır, yəni, müəyyən dərəcədə o fərqlər sezilmir, amma 15 il qabaq mən Bakıya gələndə o fərqli var idi və mən məcbur oldum ki, daha çox üzərində işləyədim. O tələbatları, yəni o ambisiyaları ödəmək üçün hansısa bir sahə lazımdır. Hər bir fərq özündən bunu, yəni ola bilər ki, daha çox peşə yönümlü bir sahə seçsin və yaxud da hansısa bir hobi seçsin. Mən ilkin olaraq hobiyə bağlı seçdim və gördüm ki, ilkin yavaş-yavaş, amma hesabınadır, zəhmətdir, müəyyən anlarda bəxtdir. Yəni, bunların hesabına müəyyən qədər bir nəticələr yavaş-yavaş başladı. Və nəticə olaraq artıq komandalar formalaşırdı. Komandanın formalaşması mərhələlərindən danışmaq istəyirəm. Slaytda gördüyünüz kimi sizin qarşılıqda qarşılıqlandırma və dəstək olmalıdır. Sürətlə qəmiyyət olmalıdır. Təşkilat üçün komandanın əsas məqsədi qarşıya qoymuş hədəflərə daha çatmaqdır. Kiçik üçün isə mütləq
motivasiya və çalışma olmalıdır. Və komanda növlərinə keçək və daha aydın şəkildə sonra komanda formalaşma mərhələlərindən danışacağım sizə. Komanda növləri. Rəsmi komandadır. Bu adətən peşəkar fəaliyyətlə bağlı olur. Bu ola bilər ki, hansısa bir şirkətlərdir, hansısa bir təşkilatlardır, ola bilər yəni bir fəaliyyət sırf müəyyən anda ödənilən olmaya da bilər, amma yəni insanların müəyyən ödənilməyən də bir fəaliyyəti olmalıdır, müəyyən məqsədləri olmalıdır və komanda bu şəkildə formalaşır və hansısa məqsədlər uğrunda fəaliyyət göstərir. Qeyri-rəsmi komandalar, qeyri-rəsmi komandalar bu növ komandalarda üzvlər arasında heç bir məcburiyyət bir yox, öhdəliyi yoxdur və bu komandada hər bir şey psixoloji məqamlar üzərində qurulur və bunun bir nümunə kimi hələ intellektual oyunlarda olan komandan nümunə kimi gətirə bilərəm və bir hal üçün nəzərdə tutulan komandalar. Bu hər üç hal üçün bir sizə öz təcrübəmdən nümunələr gətirim. Rəsmi komandada yəni bu rəsmi komanda olaraq hal-hazırda işlədiyim təşkilatda bir əgər mən rəhbər vəzifədəyəmsə bu komandada olan bir hər bir şəxs, yəni mən çalışıram ki, hələ eyni demək olar ki, yanaşmanı hər bir paralel olaraq hər bir sahədə istifadə edeyim. Yəni rəsmi komanda sırf mən bir ildir rəsmi olaraq rəhbər vəzifədə fəaliyyət göstərirəm və bu dönəmdə də müəyyən dərəcədə uğurlarımız olub. Yəni bu uğurlar yenə də dediyim kimi komandanın hər bir üzvü ilə bağlıdır və bu təcrübə də əsasən mənim qeyri-rəsmi komandalarımdan irəli gəlir. Qeyri-rəsmi komandaların rəhbəri olaraq isə hardasa 10 illik təcrübəm var. Ümumi intellektual oyunlarda 15 illik təcrübəm var. 10 illik belə ümumi kapitan kimi təcrübəm var. Bu vaxt ərzində 8 dəfə müxtəlif intellektual oyunlar üzrə 8 dəfə Azərbaycan çempionu olmuşuq və heyət hər dəfə fərqli olub. Yəni nəticə olaraq müəyyən ola bilər ki, uğursuzluqlar da olub, yəni daha çox məğlub olmuşuq, amma nəticə olaraq digər komandalardan uğurlu olmuşuq. Bunun səbəbi nədir? Ola bilər ki, hamı üçün yəni belə bir rol bölgüsü istənilən bir oyunda, məsələn, intellektual oyunlarda hansısa bir braining yarışına baxırıqsa, 5 dəfə hansısa bir suala cavab verdin, bitdi. Yəni, komanda bu deyil. Yəni, o komanda sadəcə o üzdə olan, yəni icebergin o üzdə olan hissəsidir. 90% komandanın əsas fəaliyyətinin, 90% fəaliyyət o pərdə arxası fəaliyyətdir. Yəni, o komandanın ora gəlib çıxması. Yəni, o komanda orada oturubsa, onlar hər bir, yəni istənilən bir yarışda ən azı 5-6 eyni gücdə komanda olur və o komandalar eyni üsullardan istifadə edirlər, eyni məşqlərdən istifadə edirlər, eyni ədəbiyyatı oxuyurlar. Bəs nəyə görə bir komanda daha çox qələbə qazanır, digərləri isə daha az? Burada əsas məqam psixoloji məqamdır və bu psixoloji məqam tək oyun vaxtı, bilavasitə oyun vaxtı deyil, oyundan qabaq olan məqamlardır. Komanda ilə mütləq, hansısa qeyri-formal tərzdə bir görüşlər keçirtmək lazımdır, nəm kinoya getmək lazımdır, əgər komandada ancaq oğlanlardırsa, çayxanalarda oturmaq lazımdır, restoranlarda oturmaq lazımdır. Yəni, hər bir komanda üzvü bir-birinə inanmağa başlamalıdır. Və bu inam yaranandan sonra artıq komandada istənilən bir problem olanda, məsələn, elə nümunə kimi gətirim ki, bir finala hazırlaşırdıq və final günü bir əsas üzvlərimizdən birində evində problem yarandı. Yəni su ilə bağlı bir məsələn truba partlamışdı. Yəni bu adi bir nümunədir, amma yəni o şəxs iştirak eləməsəydi, əminəm ki, yəni o nəticə olmayacaqdı və ona görə o problem həll olunmalıdır və bu problemi tək o şəxs həll eləməli deyil. Bunu əsasən kapitan həll eləməlidir və hər bir şəxsin evdə ola bilər şəxsi problemləri və yaxud hansısa bir gözlənilməz problemlər, onların hər biri komanda şəkildə həll olunmalıdır. O problemlər həll olunmayacaqsa, heç bir motivasiya kömək eləməyəcək, psixoloji durumlar, komandanın psixoloji durumu yaxşı olmayacaq və
psixoloji durum yaxşı olmayan komanda heç vaxtı digərlərini qalib gələ bilməyəcək. Hər bir şəxs o masa ətrafında oturandan sonra bütün problemlər yaddan çıxmalıdır. Və bu problemlərin həll olunmasında hər bir şəxsdən əlavə olaraq da kapitanın rolu olmalıdır. Və düşünürəm ki, yəni kapitan ola bilər ki, görünə bilər ki, məsələn, stol arxasında, masa arxasında ancaq mikrofonu bir iştirakçıdan o birisinə ötürməklə məşğuldur, o cavab verir, amma elə deyil. Onun arxasında çox böyük işlər görür, bütün görüşlərin keçirilməsi, bütün məşqlərin keçirilməsi, bütün problemlərin həll olunması və həmin əsas, yəni imtahan günü artıq o komanda elə bir hala gəlməlidir ki, onlar başqa heç bir şey haqqında düşünməli deyil, yalnız oyun haqqında. O oyun gedir, məsələn, 1 saat, 2 saat, ondan sonra artıq hansı problemlər var, nə var, nə yoxdur, onların həlli haqqında düşünmək olar. Amma sırf oyun vaxtı ancaq və həmçində bu istənilən bir, məsələn, komanda şəklində hansısa bir təşkilatda hansı bir layihəni həyata keçirilirsə, bu layihənin həyata keçirilməsi günü ola bilər ki, xüsusi bir tədbir keçirilir. Bu tədbir günü insanın evdə olan problemləri yaddan çıxmalıdır. Bunu da çox adam tək başına, yəni biri daha güclü olur, psixoloji baxımdan biri daha zəif olur və bunu çox adam özü həll edə bilmir. Ona görə də komandada mütləq motivator olmalıdır, psixoloji cəhətdən də digərlərinə kapitan dəstək olmalıdır. Bir hal üçün yaranan komandalar. Bu halda təcrübəmdə olub, əsasən hobi olaraq sosial şəbəkələrdə bir səhifə işlədirdik, səhifə yavaş-yavaş işlədikcə gördük ki, artıq 100 min izləyicisi var. 100 min izləyici varsa bunu artıq bir formaya gətirib çıxarmaq lazımdır ki, bir ondan da üstünlüklər əldə eləyəsən və artıq o 100 minli izləyici olan səhifənin brendi patentləşdirdik və bu patent nəticəsində biz müəyyən gəlirlər əldə etməyə başladıq və bu da bir hal üçün yaranan komanda idi, yalnız hobi olaraq hansısa bir səhifəyə müəyyən postlar vermək. Amma müəyyən bir 2 ay, 3 ay sonra biz gördük ki, artıq hər şey yaxşı gedir və biz birlikdə artıq müəyyən qarşılıqlı öhdəliklərimiz yarandırdı. Yəni, bu da bir komanda növüdür və bu komanda transformasiya uğrayaraq müəyyən artıq elə vəziyyətə gəldi çıxdı ki, komanda olaraq biz müəyyən, məsələn, sosial şəbəkədə 2-3 il bundan qabaq səhv eləmirəmsə, müəyyən mükafatlar var idi, sosial media mükafatı. İlin səhifələr arasında ikinci yerə çıxdı, həmçində digər nominasiyalarda mükafatlar aldı. Yəni, bu sahədə də uğurlu bir nəticə əldə eləmək olar. Keçək növbəti slayda. Komandalar növləri öz həcminə görə fərqli ola bilər. Təşkilat daxili bir komanda ola bilər, bunu artıq təşkilatın rəhbərliyi formalaşdırır. Struktur bölmə çərçivəsində olar, burada artıq struktur bölmə rəhbərləri tərəfindən komandalar formalaşır və həmçində fərdlər. Məsələn, hansısa bir layihə həyata keçirilə bilər və layihə həyata keçirilməsi üçün hansısa bir fərqli struktur bölmələrin iştirakçıları, yəni işçilərindən ibarət olan bir komanda qurmaq olar və o komandada qısa müddətli hansısa layihənin həyata keçirilməsində iştirak edə bilər. Komanda inkişaf mərhələləri menecment nəzəriyyəsində 5 inkişaf mərhələsi qeyd olunur. Formalaşma, fırtına, normallaşma, məhsuldar fəaliyyət və buraxılma. Gəlin, hər biri haqqında daha diqqətli danışaq. Formalaşma mərhələsi, məqsədlər hələ də tam aydın deyil. Komandada rollar dəqiq müəyyən edilməyib. Üzvlər arası münasibətlərdə şübhələr var, müəyyən qədər ehtiyat edirlər fərdlər bir-birindən. Qarşılıqlı hörmət var və bu qarşılıqlı hörmətdən də o şübhələr irəli gəlir. Fəaliyyət proseduru hələ də müəyyən edilməyib. Qərarların qəbulu prosesi çox ağır gedir, çünki hələ insanlar bilmirlər ki, nə gözləməlidirlər. Fərdi təşəbbüskarlıq azdır, çünki insanlar yenə də bir-birinə yəni inanmırlar ola bilər və ona görə də təşəbbüs yoxdur. Əsas tapşırıqlar bir nəfərdən gəlir və bu liderdir, rəhbərdir. Və bu formalaşma mərhələsidir. Formalaşma mərhələsində
əsas məqsəd planlamadır. Bildiyimiz kimi management özü hər bir management bir elmdir və bu elmdə hər bir idarəçilik üçün addımlar nəzərdə tutulur və bizim əsasən yəni ümumi auditoriyanın qəbul elədiyi bir idarəçilik əsasən management elminin qəbul elədiyi yalnız bir mərhələdir. Bu təşkilatı mərhələdir. İnsanlar fikirləşir ki, insan yaxşı təşkilatçıdırsa, bu yaxşı rəhbərdir. Xeyr, elə deyil. Təşkilatçılıq yalnız bir mərhələdir və bundan əlavə o təşkilatçılıq mərhələsindən əvvəl planlama gəlməlidir. Və bu planlama hissəsində insanlar başa düşməlidir ki, hansı hədəflər var, hansı məqsədlər var qarşısında fəaliyyətin və komandanın, bu komandanın hansı üzvləri var, o üzvlərin hansı keyfiyyətləri, bacarıqları var və o keyfiyyət bacarıqlara əsasən, mövcud resurslara əsasən plan qurulur. Və plan da elə qurmaq lazımdır ki, plan əlçatan olsun. Plan əlçatan olmasa ilk uğursuz addımdan sonra artıq komanda demotivasiya olmağa başlayacaq və bu komanda nəticəyə gəlib çıxmayacaq. Yəni, biz əgər bilirik ki, bizdə komandada, məsələn, dizaynera ehtiyac varsa, bizim heç birimizin dizayn bacarığı yoxdursa, biz bunu artıq elə bir formada eləməliyik ki, o ya kənardan nəsə hansısa məhsul əldə eləməliyik, dizayn məhsullarını və yaxud da komandada bir şəxs yoxdursa, biz sadəcə mövcud resurslarla, məsələn, PowerPoint-da slaydı hazırlamışsan, məsələn, bacarığı yoxdur heç kimin. Word-də, məsələn, hansısa bir tapşırıqları qoyursan, yəni qarşıya qoyursan və yaxud, yəni bu adi bir nümunədir və mütləq şəkildə komandanın o resursları, bacarıqları qeyd olunmalıdır və ona əsasən də hədəflər müəyyənləşməlidir. Biznes plan məsələsi var, məsələn, insan ola bilər ki, biznes qurur, əvvəlcədən planlar qurur və bu plan əsasında komandanı yığır. Amma mövcud situasiyanı biz götürməliyik ki, hər birimiz ola bilər ki, təsadüfən hansısa formada, hansısa şirkətlərdə işləyirik və yaxud hansısa komanda üzvləri oluruq və ona görə biz mütləq şəkildə hər bir hala hazır olmalıyıq və bu vəziyyətdə də hər bir planlar fərdlərə uyğun formalaşır, hal-hazır kimi, yəni mövcud situasiyada. Və bu, əsasən planlama hissəsi formalaşma hissədədir. Növbəti mərhələdə fırtına mərhələsi gəlir. Artıq insanlar bir-birinə fikir söyləməyə başlayır, təşəbbüs göstərməyə başlayır. Onlar məqsədlərlə razılaşmırlar. Hansısa öz təkliflərini verirlər, digərlərin təkliflərini qəbul etməməyə başlayırlar. Gözlənilənlə mövcud durum arasında yəni uyğunsuzluq yaranır. Yəni, biz gözləyirdik ki, bu şəxslərdən filan yəni, bacarıqlar var, filan anda onlar ola bilər susacaq, hansı vaxtda fikir bildirəcək, amma biz görürük ki, heç deyilə deyildi. Hər bir şəxs ola bilər ki, biz birbirimizi tanımırdıq və artıq fikirlər üst-üstə düşməməyə başlayır və nəticədə ona gəlib çıxır ki, komandada rollar bacarığa uyğun tam bölüşdürülməyib və üzvlərarası münasibətlərdə konfliktlər baş verir. Böyük bir komandalardırsa, burada qruplaşmalar baş verir. Bu qruplaşmalar oldusa, bu artıq komandalar demək olar ki, heç bir nəticə əldə eləyə bilməyəcəklər. Qruplaşmalar arasında rəqabət başlayır, halbuki hər bir yəni qrupun üzvü böyük bir komandanın üzvüdür. Onlar bir-birini tənqid etməyə başlayır. Hər kəs özünü göstərməyə istəyir. Yeni bir təşkilatsa orada insanlar fikir bildirməyə çalışırlar, yerli, yersiz. Və digərlərin sahəsindən haqdansa bir fikirlə bildirməyə çalışırlar. Yəni, və bu halda insanların yenə də o ambisiya tərəfi ortaya qoyulur və öz ambisiyalarını artıq yəni, ödəməyə çalışırlar öz o ehtiyacların, ambisiyoz ehtiyacların. Və bu fırtına mərhələsidir. Hər bir rəhbər bunu da görməlidir, bu situasiyanı da görməlidir və fırtına mərhələsindən keçid üçün o psixoloji məqamlara fikir verməlidir. Qeyd etdiyim o idarəçilik mərhələlərində üçüncü mərhələyə gəlib çıxırıq. Orada motivasiya mərhələsidir. Motivasiya sadəcə sıralamada üçüncüdür, amma yəni motivasiya hər bir yəni komandanın formalaşması mərhələlərində hər bir anda motivasiya mütləq şəkildə olmalıdır və bu motivasiya hissəsi də tək
rəhbərdən asılı deyil, fərdlər də bir-biri ilə söhbətlər eləməlidirlər, onlar daha çox bir-birinə inanmağa başlamalıdır və bundan sonra artıq fərdlər bir-birinə inanandan sonra artıq komanda müəyyən dərəcədə yəni bir nəticə doğru irəliləməyə başlayacaq. Artıq proseslər düzələndən sonra normallaşma mərhələsi gəlir, məqsədlər artıq aydın və dəqiqdir, məqsədlər o bacarıqlara əsasən formalaşıb və biliklər üzrə bölüşdürülüb, üzvlər arası münasibət artıq hər bir şəxs öz komandada öz rolunu başa düşür və onlar artıq bir-biri ilə əməkdaşlıq etməyə başlayır, rol bölgüsü gedib və bu normallaşma mərhələsinə gələnə qədər fərdlər fikirləşirlər ki, mən ambisiyaları, hansısa bir təklifləri, təşəbbüskarlıq göstərsəm, mən daha çox bir şey əldə edəcəm. Amma müəyyən mərhələdə onlar başa düşürlər ki, hamı bərabərdir komandada və bu da əsas, yəni normal rəhbərin əsas üstünlüyü odur ki, komandada hər bir şəxsə o göstərməlidir ki, hamı, hər bir şəxs bacarığından, biliyindən asılı olmadan hər bir şəxs komandada bərabərdir. Və bu bərabərliyi göstəriləndən sonra artıq normallaşma mərhələsi başlayır. Və artıq hədəflərə çatmaq üçün birgə fəaliyyət formalaşır, tənqidlər instruktiv olur, ümumi işin xeyrinə olur, yəni tənqidlər mütləq olmalıdır. Filan kəs təklif eləyib deyə bunu dəstəkləyim, yəni, o birisi təklif eləyib deyə bunu tənqid eləyim, yox. Tənqidlər, yəni sağlam rəqabət formasında olmalıdır, yəni tənqidlər ümumi işin xeyrinə olmalıdır. Konstruktiv tənqid olmalıdır mütləq, yəni konstruktiv olmasa artıq tənqid kimi də qalır. Və bu andan etibarən artıq rəhbər liderə çevrilməyə başlayır. Əslində burada fonda o gülün çiçəklənməsi fazası idi, sadəcə indi prezentasiyada görünmür. Məhsuldar fəaliyyət. Hər bir komandanın əsas, yəni o yəni nəticə gözlədiyi o və komanda yaranarkən hamı çalışır ki, tez bir zamanda bu hissəyə gəlib çıxım, bu sikla, bu fazaya gəlib çıxım, amma bu fazaya gəlib çatmaqdan ötürü mütləq şəkildə səbirlə digər fazalardan keçmək lazımdır. O fazalardan keçməsə yenidən eyni problemlər çıxacaq, nəticə olaraq heç bir şey əldə eləmək olmayacaq. Və məhsuldar fəaliyyət. Komanda üzvləri artıq özlərin tam öz qablarında hiss eləyirlər və artıq o komanda məqsədləri tək qarşılarına qoyulan məqsədlər uğrunda fəaliyyət göstərmirlər. Onlar həmçində özləri artıq o komandanın üzü özlərini hiss eləyirlər və yeni hədəflər formalaşdırırlar və bu da nəticə olaraq o hədəfləri əsasən onlar bir-biri motivasiya eləyirlər və artıq rəhbər üçün bir müəyyən dərəcədə bir yüngüllük gəlir, çünki onun müəyyən funksiyaların artıq komanda üzvləri özləri də həyata keçirməyə başlayırlar. Komandada rollar bir-birini tamamlayırlar şəxslər, onlar artıq komanda üzvləri heç birinin üzərinə daha çox yük düşmür, onlar bir-birinə dəstək olmağa başlayırlar, hər bir şəxs öz bacarığını ortaya qoyur, hər bir, yəni nümunə üçün individual oyunlardan gətirsəm, növbəti slaytlarda da olacaq, məsələn, hər bir komandada 6 nəfər üzv varsa, burada həm logik olmalıdır, yəni məntiqi əsasında fikir irəli sürən, həm erudit olmalıdır öz, oxuduqların, biliklərini ortaya qoyan, həmçə intuit olmalıdır, kimsə intuisiya şəklində, koordinator olmalıdır bu, yəni müzakirəni formalaşdıran və hər bir, əgər komandada 6 nəfər erudit olacaqsa, onlar artıq heç bir məntiqi uzlaşmanı tapa bilməyəcəklər, ancaq onlar konkret suallara cavab verə bilərlər. Əgər ancaq logiklər olacaqsa, onlar ancaq məntiqi əlaqələr tapmağa çalışacaqlar və biliyə əsaslanan hansısa bir sual qarşısında qalanda onlar heç bir yəni onlardan bir xeyir gəlməyəcək, onların mütləq şəkildə erudita ehtiyacı olacaq. Və bu nümunəni uzatmaq da olar. Deməli, üzvlər arası münasibətdə yüksək etimad və dəstək var bir-birinə. Qarşılıqlı dəstək var, fəaliyyət prosesi yüksək komanda ruhu var, hər kəs öz işini keyfiyyətlə görür, hər şeyi bildiyini hesab edir, özünə nəzarət yaranır, yeni liderlər formalaşır. Bu komandanın fəaliyyətində ən əsas mərhələdir və yaxşı rəhbərin ən böyük üstünlüyü odur ki, bu məhsuldar fəaliyyət dövrünü mümkün qədər uzatsın. Yəni, o mütləq şəkildə başa düşməlidir ki, bu məhsuldar fəaliyyət nə vaxtsa bitəcək və
bu məhsullar fəaliyyət bitəndən sonra artıq komandanın buraxılma mərhələsi gəlir və təbiətdə də, həyatda da, hər bir yerdə komanda əbədi deyil və komandalar müəyyən dərəcədə hansısa məqsədlərə tam çatdıqda, komanda üzvləri arasında motivasiya düşəndikdə, yeni rəqiblər yarandıqda və yaxud da komanda üzvləri hansısa başqa komandalara keçəndə, komanda daxilində hansısa komandalar yarandığında artıq komandanın buraxılma mərhələsi gəlib çıxır. Bu, yəni, qaçılmazdır. Hər bir şəxs bunu başa düşməlidir. Bununla biz yaşamalıyıq. Çünki hər bir şəxs inkişaf eləyir. Fərdi şəkildə də biz inkişaf eləyirik. Və əgər fərdlər inkişaf eləyirlərsə, onların qarşısını kəsmək olmaz. Onlar növbəti mərhələlərə, növbəti inkişaf mərhələlərinə keçməlidirlər. Komanda inkişaf mərhələləri haqqında Ford yaxşı deyib ki, onlar bir yerə toplaşmaq başlanğızdır. Bu birliyi saxlamaq inkişafdır və birgə işləmək artıq uğurdur. Yəni, Ford bildiyiniz kimi konveyer üsulunu icad edib və konveyer üsulu əsasında insanlar, hər bir şəxs, yəni işçi fərqli-fərqli sahələrdə fəaliyyət göstərirdi və onlar da öz bacarıqlarına əsasən konkret istehsal prosesinin müəyyən fazasında fəaliyyət göstərirdi. Bu da artıq birgə işin nəticəsidir. Komandada rollar, bunlar demək olar ki, hər bir komandada istənilən növ, yəni bu həm rəsmi komandalardırsa, qeyri-rəsmidir, yəni istənilən halda komandada rollar demək olar ki, oxşardır. Hərəkət verici rollar var, mütləq komandada təhrikçisi olmalıdır, bizləyən olmalıdır, yəni o hər bir anda kimlərsə yüngül tənqid eləməlidir, onları motivasiya eləməlidir, rolları də desək, komandanı xodlamağa bacarmalıdır. İcraçı olmalıdır, mütləq şəkildə. Yəni, bir şəxsin əgər kreativliyi varsa, ola bilər ki, o yaxşı icraçı deyil, sadəcə müəyyən anlarda yaxşı ideyalar verir. O insanı məcbur gətirib icraçı eləmək olmaz. O insan artıq onun bildiyi sahədə, bacardığı sahədə, o keyfiyyətlərinə uyğun sahədə ondan istifadə olunmalıdır. Və icraçılar o demək deyil ki, yaxşı yekunlaşdıran olmalıdır. Yekunlaşdıran şəxslər də fərqli ola bilər və nəticəni ortaya qoyan bir şəxslər fərqli ola bilər. Ola bilər ki, proses belə bölünür ki, ilkin təkan verici şəxs olur, sonra icraçılar hansı işi görürlər və yekunlaşdıran şəxslər artıq fərqli bir insanlar olur. İkinci qrup rollar sosial istiqamətdə rollardır. Bu sahədə deməli, tədqiqatçılar, yəni kəşfiyyatçılar, hər bir şəxs hansı nə isə bir araşdırmalıdır, komanda üzvləri, əlaqələndirici şəxslər olmalıdır, bütün o araşdırılan məlumatlar icraçılara ötürülməsi üçün əlaqələndiricilər, koordinatorlar fəaliyyət göstərir və hər bir komandada demək olar ki, elə bir insan var ki, onlar məsələn, haradasa gedib bir oturanda eləyəndə, o insanlar, ruslar deyir, duşa kampaniya, yəni hər bir bu ilham qaynağıdır, onlar motivasiya eləyirlər, o insana baxanda adam işləmək istəyir və o şəxslər də mütləq komandada olmalıdır. O insanlar digərlərində daha çox motivasiya eləyəcəklər. Ola bilər ki, digərləri qədər bacarıqlı olmasalar da onların o müəyyən dərəcə yerli zarafatları olsun və yaxud hansısa bir pozitiv köklənməsi olsun, pozitiv ruhları olsun, o digərlərində motivasiya eləyəcək. Və intellektual rollar var, ideya generatorudur, kreativ şəxsdir, o yeni ideyalar verməlidir. Yəni də dediyim ki, həmin şəxsi gətirib icraçı qoymaq olmaz və analitik olmalıdır komandada situasiyanı, mövcud vəziyyəti, o kəşfiyyatçıların, tədqiqatçıların gətirdiyi informasiyanı koordinator tərəfindən tənqidçilərə ötürülür, tənqidçilər o informasiyayla analiz edir və həmçinin də sahənin mütəxəssisləri olmalıdır. Bizim cəmiyyətin ən əsas problemlərindən biri də o düşünülür ki, hər bir sahənin mütəxəssisi gəlib sonda yaxşı rəhbər ola bilər, hər bir rəhbər mütləq şəkildə həmin sahənin mütəxəssisi ola bilər, xeyr, elə deyil. Mütəxəssislər ola bilər ki, çox güclü mütəxəssis olsun, amma onun rəhbər qabiliyyəti olmasın, idarəçilik qabiliyyəti olmasın, o insanı məcburən rəhbər gətirib qoymaq düzgün deyil.
o şəxslər elə mütəxəssis kimi daha çox fayda verə biləcəklər. Həmçinin də rəhbərin, idarəçinin sahə üzrə müəyyən məlumatı olmalıdır, amma o mütəxəssis qədər sahə haqqında məlumatlı olmalı deyil. Bu mənim yanaşmamdır. Növbəti slayda keçək. Komanda işində səhvlər. Qeyd etdiyim kimi, əgər komandada yalnız oxşar üzvlər olacaqsa, bu komanda işləməyəcək, çünki müəyyən mərhələlərdə digər rollara da ehtiyac yaranır və bu oxşar üzvlər ancaq eyni funksiyanı yerinə yetirə bilir və komandanın fəaliyyətində axsamalar gətirib çıxar. Uğurlar qazandıqda fərdlər başlayırlar ki, bu mənim nailiyyətimdir, mən daha çox tövbə vermişəm fəaliyyətə, mənim rolum daha çoxdur. Bu da sonun başlanğıcıdır. Yəni, məhsuldar fəaliyyət nə qədər də, yəni, çox davam etsə, orada əgər hansısa bir şəxs özünü, yəni, qabağa çəkəcəksə və digərlərində uğursuz olan kimi digər komanda üzvlərinin sənin günahın ucbatından biz uğursuzluq yaşadıq, belə deyiləcəksə, nəticədə heç bir, yəni, tezliklə o məhsuldarlıqdan buraxılma mərhələsinə komanda düşəcək və demotivasiya mərhələsi başlayacaq. Əgər komanda o məhsuldar vəziyyətində qalmaq istəyirsə, bu şəxslər nə dərəcədə də daha çox uğur qoyursa, uğura, yəni daha çox pay sahibisə, fərqi yoxdur, onu daha çox demotivasiya edirsə komandanı, o komandadan uzaqlaşmalıdır, çünki gecə-tezi digər şəxsləri də daha çox demotivasiya edəməyə başlayacaq. Deməli, növbəti slaytda yenidən problemlər barədə danışırıq. O, həmin şəxslər fikirləşirlər ki, onları heç kim əvəz edə bilməz. Onlar fikirləşirlər ki, mən 4-5 nəfər digər işçiyə dəyərəm, ona görə mənim maaşım qalxmalıdır, mənə daha çox təriflər yağdırmalılar və bu da qeyri-sağlam qeyri-sağlam rəqabəti gəlib çıxardı və yaxud da kimsə daha çox işlə yüklənirsə, o da başlayır ki, nə üçün mən bu işi görməliyəm. Həmin rəhbər mütləq şəkildə işi tapışırarkən, informasiyanı ötürəndə həmçində psixoloji məqamlara diqqət ayırmalıdır ki, həmin əməkdaş anlasın ki, yəni bu doğrudan da bundan daha yaxşı o işi görə bilən olmayacaq və bunu həmin şəxs anlasa, artıq işdə normal şəkildə davam edəcək. Komanda işində səhvlərdən əsas biri də təyinatı üzrə istifadə etməmək. İnsan güclü dizaynerdir. Amma çox üzr istəyirəm. Bəli. Bəlkə harca 42 dəqiqədir şey olub. Bir video rolu qoşaq. Bizim keçmiş bir tədbirimiz olub oradan. Biraz həm də insanların biraz beyni dağılsın, əgər mümkünsə. Biz 2016-cı biz 11.001 nəfərli forum keçirmişdik. Oradan bir kiçik video çək qoyaq, ondan sonra siz davam edin. Oldu. Qoşaq. Aha. Zəhmət olmasa prezentasiya hissəsinə keçək. Aha. Deməli, az qalıb, sonra suallara keçə bilərik. Komanda işində səhvlər rol bölgüsündə, məsələn, bir şəxs yaxşı dizaynerdirsə, sən bunu icraçı eləməli deyilsən, o yaxşı kreativdirsə, kreativliyi varsa, onu sırf hansısa bir hazır sənədlər üzərində iş üçün qoya bilmərsən və yaxud insanın şəxsi diqqəti yoxdursa, digər sahələrdə bacarığı varsa, ona sən hansısa bir sənədin yoxlanmasını verə bilmərsən və idmandan götürsək hansısa bir komandada, məsələn, insanın yaxşı müdafiəçi bacarığı varsa, bunu sən hücuma qoymalı deyilsən. Yəni, bu əsas məqsəddir. Yəni, ola bilər ki, hansısa anda kimisə daha çox, necə deyim, göstərmək üçün hansısa formada və yaxud şəxs hansısa formada yeni komandaya uyğunlaşmaq üçün özünün fərqli cəhətdən göstərməyə çalışır. Amma müəyyən müddətdən sonra, əgər idarəçi bütün məsələlərə diqqət yetirirsə, nəticədə hər bir şəxs sonda öz yerində olur və bu hər bir şəxs öz rolunu yerinə yetirəndən sonra artıq komanda normal şəkildə işləyə bilər. Sən gətirib, məsələn, hansısa bir sürətli maşını sportkarla yük daşımağa geçsən,
bu maşın xarab olacaq və yükü də çox daşıya bilməyəcəksən və yaxud da yük maşını ilə hansısa bir sürət yarışlarında çıxış eləsən, sən çox geri qalacaqsan. Yəni bu adi, yəni istənilən bir yerdə, bir təbiətdə də, sosial cəhətdən də, hər bir yerdə, yəni bu göz qabağındadır. Yəni hər bir şəxs, hər bir əşya, hər bir hər şey öz yerində olmalıdır. Yəni bundan sonra da nəticələr gəlir. Növbəti slayda keçək və hər bir komandanın müəyyən müddətdən sonra və həmçində istənilən bir fazasında uğursuzluqlarla komandalar üzləşir və bu uğursuzluqlarla necə mübarizə aparmaq lazımdır? Onlarla heç cür mübarizə aparmaq lazım deyil. Çünki iş varsa uğursuzluq da olacaq və nəticə olaraq da sadəcə bir-birinizə dəstək olmaq lazımdır. Komanda üzvləri də, həm rəhbər də elə bir koordinasiya işi qurmalıdır ki, digər şəxslər bir-biri ilə bir-birini daha çox ruhlandırsınlar və hansısa uğursuzluqdan sınmasınlar və komandaya bilmək lazımdır ki, uğursuzluq varsa buna cəza yox, dəstək lazımdır. İnsan hər bir uğursuzluq yaşayan şəxsi sən cəzalandırsan, bu artıq daha az təşəbbüskar olacaq, gələn dəfə təkliflər verə bilməyəcək. Ona görə həmin şəxslərə mütləq şəkildə dəstək olmaq lazımdır ki, o uğursuzluqlardan qorxmasın. Bu başa düşməlidir ki, əgər fəaliyyət varsa, deməli, uğursuzluq da ola bilər, hansı səhvlər də olacaq. Sadəcə olan səhvləri yenidən təkrarlamamaq lazımdır. Komanda üzvlərini və komanda üzvləri bir-birinə ittiham etməli deyil. Məsuliyyəti nə rəhbər, nə də digərlər öz üzərindən atmalı deyil və rəhbər öz üzərinə məsuliyyəti götürməlidir müəyyən anlarda. Həmin komanda üzvü hansısa bir səhv eləyibsə, rəhbər mütləq şəkildə o komanda üzvlərinə dəstək olmalıdır. Və komandan ola bilər ki, hansısa bir müddətdə daha böyük uğurlar olub, onları tez-tez yadlarına salmaq lazımdır ki, yadınızdadır, biz falan vaxtı belə əla hərəkət elədik, belə vəziyyətdən çıxdıq. Onları tez-tez yadlarına salmaq lazımdır və komanda ilə daha çox komanda ruhlandırmaq lazımdır və bu ruhlandırma mərhələləri də yəni əsas rəsmi tərəfdən fərqli olmalıdır, fərqli sahələrdə olmalıdır, bir yerdə daha çox fərqli atmosferada, qeyri-rəsmi formada daha çox vaxt keçirməlidir və bundan sonra artıq komanda o problemlərə daha çox köklənməyəcək və daha çox yeni motivasiya ilə yeni uğurlara köklənəcək. Və diqqətiniz üçün təşəkkür edirəm. Burada bir neçə Azərbaycan atalar sözləri var. Əslində, atalar komanda işinə çox fikir verib, yalnız bizim ambisiyalarımızdır bu komandaların yaxşı fəaliyyət göstərməyinə problem yaradan. Biz də çalışmalıyıq ki, o öz ambisiyalarımızı kənara qoyub sırf komandalar uğrunda işləyək və komandanın nəticələri uğrunda işləmək. Təşəkkür edirəm, sualları cavablandırmağa hazıram. Ruslan bəy, çox sağ olun, təşəkkür edirəm. Dostlar, əgər suallarınız varsa, sual var, Telman Qasımov yazıb. Komanda başçısı olaraq komanda işində rolları müəyyənləşdirmək əvvəldə sadaladığınız komanda bölgələri üzrə üçün ən effektiv üsul hansıdır? Deməli, məsələn, sahədən asılıdır. Əgər hansısa bir öz təcrübəm daha çox, məsələn, intellektual oyunlardadır. İntellektual oyunlardırsa, burada müxtəlif növ suallar qoymaq olar və həmçində mən kadr sahəsində, HR sahəsində təcrübəm var və əsasən, məsələn, dövlət qurumlarına mən müsahibələr götürürdüm fərqli sahələr üçün və burada sual növlərin fərqləndirmək lazımdır. Ola bilər ki, əgər, məsələn, şəxs Mədəniyyət Nazirliyində hansısa bir mədəni irsin bərpası üzrə bir mütəxəssis olacaqsa, ona sən daha çox kreativliyi barədə sual verməlisən və insanın görəndə ki, hansısa bir kreativliyi var, mədəniyyət sahəsində və yaxud başqa bir sahəsində, bu daha çox uyğun gəlir. Amma şəxs sırf rəqəmlərlə, məsələn, statistika komitəsində rəqəmlərlə işləyəcəksə, bunun artıq sən kreativ suallar sırf diqqəti yoxlayacaq, hansısa bir rəqəmlərlə suallar verməlisən və bu seçim mərhələsində iki əsas mərhələ var. Müşahidə mərhələsi, müşahidə şəklində ətrafımızda hamımızın fərqli insanlar var.
İlkin olarak planlarımızı müəyyənləşdirməliyik ki, bizə hansı insanlar lazımdır. Və o hər bir, məsələn, vəzifə üzrə göstərməliyik ki, filan vəzifədə bizə kreativ insan lazımdır, pozitiv insan lazımdır və məsələn, motivator olmalıdır. Bu üç keyfiyyəti götürürük və ətrafımıza baxırıq. Ətrafımızda da bir şəxs varsa, deməli bu şəxs həmin rola uyğun gəlir. İlkin mərhələlərdə mütləq ətrafımızda axtarmalıyıq o şəxsləri, çünki onları daha çox tanıyırıq və daha çox o kənar məsələlərdən, yəni həmin şəxslər hansı anda ola bilər ki, öz psixoloji durumlarında problem yarana bilər və gözləntilərimiz daha aydın olur. Amma görsək ki, ətrafımızda yoxdur, artıq biz müəyyən fərqli, ola bilər ki, fərqli saytlardan, LinkedIn-dən məsələn adamlar axtara bilərik hansısa vəzifələrə və orada da müəyyən göstəricilər var və əgər onların keyfiyyətləri, prinsipləri sizin o müəyyən etdiyiniz o keyfiyyətləri üstə düşürsə, deməli bu həmin adam sizə lazımdır. Və dediyim kimi, ya şəxsi müşahidə, ya analitika təhlil edirik müxtəlif saytları və yaxud da sualların hazırlanması ilə, hansısa testlərin hazırlanması. Belə. Aha, bir sual da var, Vəfa xanım yazıb. Komanda qrup işlərinə heç bir zaman marağım olmayıb, tək işləməyi xoşlayıram. Əgər bir komandada işləməyə məcburamsa, necə adaptasiya olmalıyam? Deməli, tək işləmək istəyirsə, yoxsa komandada adaptasiya olmalı. Əgər şəxs... Tək işləməyə xoşlayır, deyir məcburamsa komandada işləməyə necə adaptasiya olmalıyam? Aha, çox maraqlı sualdır. Həmin şəxs ola bilər ki, tək işləməyə xoşlayır. Bu mütləq şəkildə bu barədə komandanın rəhbərinə məlumat verməlidir və rəhbər başa düşməlidir ki, bu şəxsdən daha çox nəticəni onun üçün bir təcrid vəziyyəti yaradanda daha çox nəticə əldə eləmək ola bilər və əgər bu mütləq şəkildə ofis şəraitində işləməlidirsə, bunun üçün hansısa bir fərqli bir mühit yaratmaq ola bilər ki, qulaqcıqlarla işləmək lazımdır ki, musiqi onu işə köklənməyə və digərlərinə çox da fikir verməyə kömək eləsin və yaxud da rəhbərdən xahiş eləməlidir ki, evdə işləsin. Belə. Atabəy yazıb, mənim fikrimcə komandada tənqidçi kapitan olmalıdır, çünki hansısa üzv başqa bir üzvdən işlə bağlı tənqid etmək istəməz. Sən lider daha çox tənqid etməlidir, mən belə başa düşürəm. Aha. Elə düşünmürəm, çünki mənim yanaşmamda liderdir, rəhbərdir, bu şəxs də özü komanda üzvüdür. Yəni, nə vaxt ki, o komanda üzvlərini inandıracaq ki, mən də sizdən birinizəm, o andan etibarən artıq onlar da ola bilər ki, rəhbərin hansısa fəaliyyətini tənqid etməyə başlayacaqlar, bu da mütləqdir, üzvlər də rəhbərin fəaliyyətini tənqid etməlidir. Həmçində digər üzvlər də, artıq rəhbər üzvlərdən tənqidi götürəndən sonra komanda üzvləri bir-birindən o tənqidi götürməyə daha rahat yanaşacaqlar. Gülnar Cəfərova yazıb, fırtına mərhələsində komandada mübahisələr olduqda lider necə davranmalıdır? Komandada mübahisə varsa, həmin o mübahisəni yaradan adamları tapmaq lazımdır və onları iki nəfərdirsə bir yerə dəvət eləmək lazımdır, hansısa bir restorana məsələn və onlar ikisi əyləşəndən sonra komanda rəhbəri durur, çıxır, gedir və onlar ikisi qalırlar və bir-birindən söhbət edirlər və bu da nəticə olaraq üçüncü şəxs varsa o münasibətlərdə o problem həll olunmayacaq. O an ki, həmin o iki şəxs, problemi yaradan şəxslər bir-biri ilə üz-üzə qalırlarsa, hər bir hətta qruplaşma varsa, hər qrupun rəhbəri bir-biri ilə üz-üzə gələndə onlar artıq bir-biri ilə müzakirə edib hansısa bir ortaq məxrəzə gəlib çıxırlar. Və dediyim kimi, onları qeyri-formal mühitə salmaq lazımdır. Onlar hansı ofis daxilində əgər bir problem varsa və problem ofisdə yaranıbsa, bu ofisdə həll olunmayacaq. Bunu daha qeyri-rəsmi formada həll eləmək lazımdır. Bir yerə, nə bilim, şəhər kənarına getmək lazımdır, dəniz qırağına getmək lazımdır, həmin o iki şəxsinə. Onlar üçün elə bir situasiya yaranmaq lazımdır ki, onlar bir-birinə daha çox inanmağa başlasınlar və bir-birinə fikirlərini və tənqidlərini rahat şəkildə çatdıra bilsinlər. Aydındır. Təşəkkür edirəm Ruslan bəy. Düşünürəm ki, daha artıq sual yoxdur.
Sizin əlavə söyləyəcəkləriniz sonda bir komandaya, qrupa, nə deməkdəsiz, iştirakçılara? Bəli, hər birinizə uğurlar arzulamaq istəyirəm. Əlavə söyləyəcəm, əgər bu sahə üzrə kiminsə marağı varsa, müxtəlif tövsiyə eləyə biləcəyim müəyyən filmlər var. Məsələn, mənə görə ən maraqlı, yəni komanda üzvlərinin bölüşdürülməsi üçün ən maraqlı film Brad Pittin iştirakı ilə Moneyball filmi var. Və bu Moneyball filmində çox maraqlı, yəni ilkin baxışdan ola bilər ki, heç birimizin azərbaycanlıların beyzboldan başı çıxmır, amma yəni beyzbol formatında ümumi yəni o dəyərləri çatdırmağa çalışırlar ki, yəni insan hətta ağır çəkisi varsa, bu o demək deyil ki, yaxşı idmançı deyil. Ola bilər ki, bu daha yaxşı striker ola bilər, məsələn, bitanı daha yaxşı tuta bilər və o filmə baxaraq daha çox öz fəaliyyətlərini adaptasiya edə bilərlər. Təşəkkürlər. Gəl əlavə suallarda. Biz də sizə Ruslan bəy dərindən təşəkkür edirəm. Ümumilikdə demək istəyirəm ki, iştirak edən hər bir şəxs digital sertifikat əldə edəcək Ruslan bəyin və mənim imzamla birlikdə. Və webinar rekord olunur, daha sonra paylaşılacaqdır və sizə e-mail vasitəsilə göndəriləcəkdir. Növbəti webinar çıxışı növbəti webinar spikerimiz 6-da olacaq. Murad Məmmədov bərabərlik namlı olacaqdır. Çox sağ olun, hər birinizə təşəkkür. Çox sağ olun, Ruslan müəllim. Təşəkkürlər. Sağ olun, təşəkkür.